أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين، أما بعد. السلام عليكم ورحمة الله وبركاته. Değerli Müslümanlar, 7 İyul 2024. il təsadüf edir 1-i Muharrem 1446. İslam ilinə. Bəli, aləmlərin Rabbi Allaha həmd olsun ki, bizi bu yeni ilimizə də yetişdirdi. Yəni, artıq 1446. ilimiz Allahın Resulü sallallahu aleyhi ve sellemin hicrət etdiyi artıq 1446. ilimiz başlayır. Allaha dua edək ki, Allah subhanahu teala bizim bütün illərimizi illərimizə gözəl başlanğıc versin. Çünki nəyi necə başlayırsansa, onun sonrası da sənin həyatına o formada təsir edir. Yaxşı başlayaq ki, yaxşı da ilimizi davam etdirək. Yaxşı başlamaq dedikdə, yəni, yaxşı Allaha görə yaxşı. Allaha görə yaxşı nədir? Allaha itaat etmək əmrlərinə, hüzurunda əylmək, onun əmrlərini, onun Rəsulunun gətirdiyi qayda üzərində əməl etməkdir. Dəyərli insanlar, Muharrem ayı İslam təqviminin ilk ayıdır. Yəni, yeni ilimizin başlanğıcıdır. Bundan əlavə, bu Muharrem ayı nədirsə, başqa dinlərdə də bu aya hörmət olunmuşdur. Yəni, Yahudilər də, Xristiyanlar da Muharrem ayının 10-da oruç tutarlar. Yəni, de bildiyimiz Aşura günü. Nədənsə biz Aşura çox demişik o günə. Ərəbcəsini demişik və xalqımızın çox hissəsi Aşuranı qeyri bir gün olaraq zənn edir. Aşura, yəni 10-cu deməkdir. Tasua 9-cu deməkdir. Yəni, bu ayın gününün təyinidir. Bu günlərdə bütün dinlərdən təsir vardır. Çünki insanlar inanmışdırlar ki, Nuh əleyhissalamın tufanı bu günlərdə sakitləşmişdir. Yəni, Nuh əleyhissalamın gəmisi yerə dəymişdir və insanlar enmişdirlər, xilas olmuşdurlar. Və bir qrup rivayət eləyir, İbrahim əleyhissalamın bu gündə, yəni Aşura günündə oddan xilas olmasını. Yahudilər isə iddia edirlər ki, Musa əleyhissalam Yahudi xalqını Fironun zülmündən azad etdiyi gündür. Və ona görə də hər dində bu günü oruç tutmaq vardır. Eyni zamanda müsülmanlarda da bu vardır ki, onu qeyd edəcəyik. Dəyərli müsülmanlar, biz bütün bu rəvayətlərin, danışdıqlarımızın rəvayət olduğu, sənətlərinin sübut olunmadığı, amma yenə də tarixdir deyə, tarixdə qeyd olunmuşdur deyə sizin diqqətinizə çatdırdım. Bizim üçün ən mühüm olan Rabbimizin bu barədə nə dediyidir, nə dediyidir. Allah subhanahu taala Tövbə surəsi 36-cı ayədə belə buyurmuşdur. Əuzu billahi minəşşeytanirracim. İnna iddətəşşuhuri indəllahi 12 şəhra
12 şahran fi kitabillahi yevme halakas semavati vel arda minha erba'atun hurum zalika'd-dinul kayyim fela tazlimu fihinne enfusakum. Hakikaten de Allah yanında aylar 12'dir. Göyləri və yeri yaratdığı gündən. Diqqətlə qulaq asaq. Əvvələn burada Allah Subhanahu taala bizə təqvimi bildirir. Yəni Allah Subhanahu taala deyir ki, mən yeri göyü yaratdığım vaxtdan aylar 12'dir. Deməli həmişə aylar 12 olub. Və sonra deyir: O 12 aydan 4-ü haram aylardır. 4-ü haram aylardır. Bu əsli dindir. Yəni ən doğru olanı budur. 12 ayın 4 ayı haram aylardır. Həmin o 4 ay bildiyimiz kimi, yəni niyə o 4 aya haram aylar deyirlər? Çünki o həmin 4 ayda döyüş qadağandır. Allah Subhanahu taala ayədə buyurur ki: "Fəla tazlimu fihinnə." Həmin aylarda özünüzə zülm etməyin. Ayəyə özünüz də xahiş olunur, diqqətlə əlinizdəki tərcümələrlə, maallarla baxın. Özünüzə həmin aylarda zülm etməyin. Allahın Rəsulu sallallahu aleyhi və səlləm bu ay barəsində buyurmuşdur ki, Ramazandan sonra ən fəzilətli ay Allahın Mühərrəm ayıdır. Hədis səhihdir, Əbu Hüreyrə radiyallahu anhu rəvayət etmişdir. Allahın ayı demişdir, Şəhrullah, Allahın ayı olan Mühərrəm ayı. Deməli, bu ay, Mühərrəm ayı, İslam ümmətinə məlum idi. Məlum idi ki, bu ay həm bir neçə peyğəmbərin həyatında hadisələr baş vermiş və ona görə də hələ Ramazan ayı vacib olmamış, Rasulullah sallallahu aleyhi və səlləm və bütün səhabələri Aşura günü oruç tutardılar. Yəni, Mühərrəm ayının 10-cu gününü oruç tutardılar. Elə ki, Ramazan ayı fərz oldu, Ramazan ayı fərz olandan sonra Allahın Rasulü sallallahu aleyhi və səlləm dedi, kim bundan sonra istəyər Aşura orucunu tutar, kim istəməz tutmaz. Artıq bizə vacib oruc bilindi. Yəni, artıq ondan sonra Mühərrəm orucu, Aşura orucu düşdü sünnə bölümünə. Yəni, vacib deyil, müstəhəbbidir. İstəsən, tutarsan, savab qazanarsan. Tutmasan, heç bir günahın yoxdur. Və bu ay davam etdi. Beləcə Allahın Rəsulü sallallahu aleyhi və səlləm bunu həmişə tutardı. Mədinə dönəmində bunu İbn Abbas rəvayət eləyir. İbn Abbas deyir ki, hədis də səhihdir, İmam Müslim rəvayət etmişdir. Deyir ki, Allahın Rəsulü sallallahu aleyhi və səlləm Mühərrəm ayının Aşura gününü oruç tutardı. Və biz yahudiləri gördükdən sonra və Allahın Rəsuluna dedik ki, ya Rəsulallah, biz bu günü oruç tuturuq, böyük tuturuq bu günü, əzəmətli tuturuq. Bəs bunu yahudilər də və xristiyanlar da oruç tutur axı. Allahın Rəsulu sallallahu aleyhi və səlləm onlardan soruşur, yahudilərdən. Siz bu günü niyə oruç tutursunuz? Onlar deyirlər ki, bu gün Allah yanında çox fəzilətli gündür. Çünki Allah bizi yahudiləri Firavunun zülmündən azad edib bu gündə. Ona görə biz bu günü oruç tuturuq. Allahın Rəsulu sallallahu aleyhi və səlləm deyir ki, Musa bizə daha çox yaxındır sizdənsə. O Allahın Rəsulu mənim qardaşımdır. Mənə daha çox yaxındır.
Elə isə öz sahabələrinə deyir, əgər mənə qismət olsa gələn il, mən gələn il tək aşuranı yox, ona bir gündə qoşacaqam, 9 və 10-u tutacaqam. Bir gündə ona əlavə edəcəyəm, deyir. Amma İbn Abbas deyir ki, Allahın Rəsuluna növbəti il, Mühərrəm ayı qismət olmadı. O, dünyasını dəyişmişdi. Ona görə də İbn Qeyyum, rəhiməhullah və digər elm adamları bunda razılaşıblar ki, Mühərrəm ayında ən gözəl olanı 3 gün oruç tutmaqdır. Daha doğrusu, aşuranı 3 gün bu şəkildə etmək. Yəni, həm, çünki Allahın Rəsulü sallallahu aleyhi və səlləm dedi, axı, bir gün artıracaqam. Yəni, 9-u 10-u tutacaqam. Niyə? Yahudilərə oxşamayım deyə. Ona görə də ən gözəli 9-u 10-u. Mühərrəm ayının 9-u, yəni tasuva, bir də aşuranı oruç tutmaqdır. Amma İbn Qeyyim rəhiməhullah deyir ki, daha mükəmməli budur ki, 9-u, 10-u və 11-i tutasan. Niyə? Aşura mərkəzdə qalsın, bir əvvəlinə, bir sonrasına gün əlavə et ki, çünki Allahın Rəsulu dedi ki, mən ona bir gün əlavə edərəm. Yəni, aşuraya bir gün əlavə edərəm. Və nə gözəl olar ki, sən bir gün əvvəlinə və bir gün sonrasına əlavə edəsən. Deməli, Mühərrəm ayında aşura orucu 3 gün tutulsa, yəni bir müsülman buna riayət eyləsə, sırf Allahın Rəsulunun arzusunu icra etmişdi. Amma bunu Allah üçün tutmaq lazımdır. Deməli, aşura Mühərrəm ayının 9-u, 10-u, 11-i oruç tutdun, 12-sini boşluq buraxdın, yenə də 13-ü, 14-ü, 15-i ağ günlərdir. Mühərrəm ayının 13-ü, 14-ü, 15-i ağ günlərə düşdü. Və 3 gündə bunu tutsan, oldu 6 gün. Və ondan sonra da Mühərrəm ayında 1-ci, 4-cü günlər, həftənin 1-ci, 4-cü günü də neçə gün düşəcəksə, onları da tutsun, təqribən 10 günə yaxın oruç tutmuş olursan və beləliklə də həm sünnəyə əməl etmiş olursan, həm də Allahın Rəsulunun etdiyi əməli təkrar etmiş olursan və bir də arzusunu icra etmiş olursan. Və beləliklə də Allah Subhanahu taala bu ayədə ki, oxuduğumuz ayədə bizə buyurdu ki, bu ayda özünüzə zülm etməyin, sən nəyim ki zülm etmək? Ən gözəl işi görmüş oldun, oruç tutdun, cənnətdəki reyyan qapısından girərək, reyyan qapısından girdikdən sonra reyyan cənnətinin ən gözəl guşələrinə yüksəlmə şansı qazanmış olursan, özünə zülm etməmiş olursan. Bəzi özünə müsülman deyən, həmvətənlərimiz kimi, belə etmək olmaz dəyərli müsülmanlar. İnsanlar məscidlərə toplanırlar, sinə vururlar, başlarını yarırlar, özlə bədənlərinə dəmirlərlə xəsarət yetirirlər, balaca uşaqların başını yarır və onlardan soruşanda ki, nə edirsən? Deyir ki, Hüseyn radiyallahu anhu şəhid olub, Subhanallah, bəli, Hüseyn şəhid olub, Allah ondan razı olsun, necə ki ondan razıdır. Hələ ondan razıdır ki, onu o qədər sevdi ki, hələ hər kəsə qismət olmayan bir ölüm, şəhid olmaq ona qismət olub. O dünyasını dəyişər-dəyişməz ərşin altında uçmağa başlayıb, ən gözəl neyməti alıb Allahdan. Sən niyə başını yarırsan? Sən niyə özünü həlak edirsən? Axı sənin Rabbin sənə deyir, özünə bu ayda zülm etmə. Dəyərli insanlar, bir baxın, görün şeytan nə qədər hilə gərdi, o gör necə bizi tovluyur, bizi 11 ay buraxıb, bizi dedikdə bir qrup özünə müsülman deyənləri. 11 ay onu buraxıb, Allah özünə zülm etmə dediyi ayda onu
özünə zülm elətdirir. Qanını tökür, həlak edir özün, bədənini ağrıdır. İndi deyək ki, o ağrıdan zövq alır. Nə olsun ki? Narkoman da etdiyi narkotikadan zövq alır. Haqlıdır. Və yaxud da ki, insan var, birini öldürməklə zövq alır. Başı pozuq birisidir. Haqlıdır. Yox, hər zövq haq deyil ki. Sənin hər zövq aldığın şey haq deyil. Haq Allahın sənə əmr etdiyidir. Onlar da, ən gözəl zövq onlardır. Onların da zövqi cənnətdədir. Dünyada onları etmək çətindir. Oruç tutmaq kimi, gecə namazına durmaq kimi, onlara asan deyil. Düzdür, Allah asanlaşdırsa, asan da olacaq. Amma asan deyil. O, çünki Allahın xoşladığı şeydir. Şeytan qoyar, asan da olsun. Sən onu rahat edəsən, hamı onu rahatlıqla etsin. Yox, qoymayacaq. Bax, necə ki, bəzilərini qoymur. Mühərrəm ayında sakit qalsın. Başını, bədənini yardırır. Özünə zülm edir. Allah deyir, özünə zülm etmə. Bu deyir ki, yox, yox, mən bunu edəcəyəm. Niyə? Mən deyir, Hüseyni çox sevirəm. Sən bilginən ki, Hüseyni sevmək bir müsülmansın İslam əlamətidir. Amma sən bilginən ki, Allahı sevməməksə, daha doğrusu Allahı qəzəbləndirmək isə, səni dindən çıxardar və səni heç kəs müdafiə edə bilməz. Və uğrunda bədənivi yaraladığın insan belə səni təkvir edəcək. Deyəcək ki, Allahım, mən bu insanları tanımıram. Məndən uzaq tut. Mən bunlara mı öyrətdim bunu? Xeyr. Allahım, sən bunun şahidisən. Məni bunlardan uzaq tut. Bax, Allah şahiddir ki, Hüseyn radiyallahu anhu bu sözləri deyəcək. Çünki o, heç vaxtı Allahın xoşlamadığı bir işi görənlərə nə gözəl iş görmüsən deməz. O düşüncə ki, var sizin xəyalınızda ki, Hüseyn gəlib bizə yardım edəcək, nə bilim, göz yaşlarını yığacaqlar və bədəninə tökəcəklər, cəhənnəm belə həmin adamı yandıra bilməyəcək, bu sözləri sizə öyrədən şeytandan başqası deyil. Ünvanımız məlum, adımız məlum. Bunu iddia edən varsa ortaya çıxsın və sübut eləsin ki, bu şey Allahın dinində bir yerdə yazılıb. Şeytanın kitabından başqa heç yerdə yazılmayıb. Xümeyni kimi şarlatan şeytanların kitabında yazılıb. Nə Allahın kitabında var, nə Rasulullahın sünnəsində var, nə də ki, İslam tarixində İslam dinini bilən bir firqənin kitabında yoxdur. Bu, yanlış əməllərdir. Bu, sizə qıcıq verməsin. Siz dininizi öyrənin. Düzgün din yaşayaq, dəyərli müsülmanlar. Öləcəksən, ölümdən sonra peşiman olacaqsan. Səni yaradan Allah buna şahiddir. Peşiman olacaqsan bu işlərinə görə. Çünki bu, sevgi əlaməti deyil. Əvvələn, bizim bu İslam dinində ən sevdiyimiz adam Hüseyn radiyallahu anhu deyil. Heç bu doğru da deyil belə düşünmək. Bu yolda, bu dində ən seviləcək adam Muhammed sallallahu aleyhi və səlləmdir. O başını yaran adam heç bəlkə bilmir Peyğəmbər sallallahu aleyhi və səlləm haçan ölüb. Heç özünü Peyğəmbər üçün həlak etmədi. Demirəm, ha, onun üçün etsəydi bu da olardı. Onun üçün də etmək olmaz. Niyə? Çünki Allah buna icazə verməyib. Niyə? Çünki o Allah üçün həyat yaşayıb. O nə gözəl həyat yaşayıb. Ən ağlamalı həyatı biz yaşayırıq. Amma o başını yaranlar var. Ha. Onlar isə tamamilə fəlakəti yaşayırlar. O çaş ki, öz gününü ağlasaydı. O öz gününü ağlasaydı. Hüseynin günü ağlamalı gün deyil. Demirəm, qəhqəhələ çəksin. Nə yaxşı oldu, Hüseyn öldürüldü. Xeyr, bu əlbəttə ki, bizim kədərimizdir. Bu başqa şeydir. Kədərlənmək başqa şeydir. Təbii kədərlənmək başqa şeydir. Bu hər kəs üçün ola bilər. Amma qəlbdə və gözdə əl, dil hərəkətlərinə keçmək olmaz. Yəni, bu yol deyil. Bu din deyil. Bu aldatmazadır, özündən razılıqdır.
özünü bu ayda həlak etməklə elə bilir ki, mən həccə getdim, gəldim, tərtəmiz oldum. Gör, necə aldanıb insan. Belə şey etməyək. Yəni, bir müsülmana yaraşan, səviyyəli, onun dininə yaraşan, həyalı, gözəl hərəkətlər edək. Yoxsa kişilər soyunub, qadınlar əks tərəfdən onlara baxır, bunlar sinələrinə vurur, əksəriyyəti də özünü orada göstərir. Riyakarlıqdır bu. Bir də ki, bu yaramazlıqdır. Allahın evində soyunub, sinə vurursan, tərii basır o ayanları. Halbuki orada bir çöpü belə yerə atmaq sənin haqqın yoxdur. Tərin tökülür, məscidi basır. Nə olub? Burada sinə vurublar. Nə isin? Hüseyn şəhid olub. Subhanallah. Heç Allahın Rəsulunun ölümü sənin yadına düşmür. Və İslam ümmətinin nə qədər xeyirli insanları dünyalarını dəyişiblər. Heç onların ölümü sənin yadına düşmür. Nə oldu bəs bu? Niyə bəs Hüseyn radiyallahu anhu? Axı onu bütün İslam ümməti sevir. Niyə bunlar onu xüsusiləşdirib? İnanın ki, siz İran rejiminin toruna düşmüsünüz. Bu İslam ümmətində deyil. Bu İslam ümmətinin adətindən deyil. Əgər İslam ümmətinin adətindən olsaydı, İslam ümmətində də nə qədər yaramaz işlər görənlər var, sufilər var. Rəqs edirlər, fırlanırlar. Heç onlar belə bir şey etmir. Gör, bunlar nə vəziyyətdədirlər. Nə qədər dindən uzaq iş görürlər. Bu şeyləri tərk etmək lazımdır. Mühərrəm ayında oruç tutmaq istəyirsən, nə gözəl oruç tut. Gecə namazlarını gücləndir. Elmini artır, yaxşı işlərlə məşğul ol. Daha özünü döyməklə deyil. Zatən bu işə davam eləsin, səni kifayət qədər döyəcəklər. Kifayət qədər əzab verəcəklər. Özünə o əzabı hazırlama. Allah subhanət hələ bizi hidayət etsin və qarşıda gələn bu mühərrəm ayını Allahın razı qaldığı şəkildə qeyd edək, gözəl şəkildə övladlarımıza Allahın dinini öyrədək, insanlara tərəqqini öyrədək, irəli getməyi öyrədək elmdə, sosial məsələlərdə, dində isə Allahın Rəsuluna qayıdaq, Allahın Rəsulu necə dini yaşayıb, o cürə yaşayaq, bu bizə kifayət edər. Və səlamu aleykum və rəhmətullahi və bərəkətuh.